Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Vəkili Mirfeyzullah Seyidovun səhhətinin ağır olduğunu bildirib. Həm mətbuat vasitəsilə, həm də yazılı olaraq Baş prokuror Zakir Qaralova müraciət edərək Mirfeyzullah Seyidovun səhhəti ilə əlaqədar həbs qəti imkan tədbirinin ləğv edilməsi ilə bağlı təqdimat verilməsi məsələsinə baxılmasını xahiş edirəm. Bu barədə vəkil Cavad Cavadovun Baş prokuror Zakir Qaralova müraciətində deyilir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı olan Mirfeyzullah Seyidov mayın 9-da saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 234.4.3 küllü miqdarda narkotik maddə satışı maddəsi ilə ittiham irəli sürülüb. Mayın 10-da Nərmanov rayon məhkəməsi Seyidov barəsində həbs qəti imkan tədbiri seçib. Vəkil Cavadov mayın 15-də təcridxanada Mirfeyzullah Seyidovla görüşüb. Cavad Cavadov Seyidovun xəstəlikləri ilə bağlı sənədləri baş prokurora müraciətində əlavə edib. Bütün bu deyilənlər həkim sənədləri ilə təsdiq olunur və hüquqlarını müdafiə etdiyim şəxsin tələbi ilə onun səhhətinin ağır durumu səbəbindən onları ictimailəşdirirəm, deyə vəkil qeyd edib. Avropa Şurası Səməd Seyidova qarşı sanksiya tələb etdi. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan barəsində araşdırma aparılan müstəqil komitəsi Səməd Seyidov başda olmaqla 4 deputatın mandatının dondurulması barədə qərar qəbul edib. Sanksiya Səməd Seyidovdan başqa Sezar Florina Predaya, Pedro Agramunta və Jordi Kuclia da toxunub. Ukrayna nümayəndə heyətinin başçısı Vladimir Aryevin Facebook sosial şəbəkəsindəki səhifəsində qeyd etdiyi kimi bu qərar Avropa Şurası Parlament Assambleyasındakı ölkələrin nümayəndəliklərinə şamil edilmir. Sanksiyalar Pedro Agramunta müşahidə missiyalarında iştirak etməyi və 10 il ərzində məruzəçi vəzifəsini tutmağı qadağan edir. Analoji qadağa Seyidov, Preda və Xuclu barəsində 2 il müddətinə tətbiq olunacaq. Onu da qeyd edək ki, komitənin qərarı isə son hədd deyil və mayın 16-da rəsmi informasiyanın yayılacağı gözlənilir. Keçək növbəti xəbərimizə. Xanım deputatdan şok ittiham. Xəbər haqqında növbəti sujetimizdə daha ətraflı izləyə bilərsiniz. Hazırda boşananların sayı artıb, rahatlıqla boşanırlar, ailə dağılır, çünki ictimai qınaq yoxdur. Toydan 2 ay öncə rəqsə gedirlər, rəqsə getməkdənsə ağsaqqalın ağbirçəyin yanına getsinlər, ailə necə olur, onu öyrənsinlər. Ailələrdə dözümlülük yoxdur. Bunu Milli Məclisin Ailə, Qadın və Uşaq Komitəsinin iclasında yeni hazırlanan uşaqların zərərli informasiyadan qorunması haqqında qanun layihəsinin müzakirəsi zamanı komitə sədri Aqiyə Naxçıvanlı deyib. O qeyd edib ki, milli mənəvi dəyərləri qorumaq lazımdır. Burada təhsilin də rolu var. Qadınlar komitəyə müraciət edirlər. Dinləyəndə görürsən ki, bunun savadı yoxdur. Sual verirsən ki, necə ailə qurmusan, deyir, valideynlərin razılığı ilə olub. Deyirəm, bəs ailə qurduğun şəxs qonşun olubsa, əvvəlcədən onun necə birisi olduğunu bilmirdin. Ailə qurmaq, sonradan onu dağıtmaq o qədər sadələşib ki, deyirəm, ilk gündən döyülmüsənsə, söylmüsənsə, niyə uşaq dünyaya gətirmisən? Deyir, uşaqları siz götürün, saxlayın. Uşaqlara dövlətin baxmasını tələb edir. Dövlət sifariş vermişdi ki, 3 uşaq dünyaya gətirəsən. Əvvəllər belə şeylər olmayıb. Müharibə dövründə 18-19 yaşında dul qadınlarımız olub. Uşaqlarını tək başına böyüdüblər. Heç yenidən ailə qurmaq haqqında düşünməyiblərdi. İndi bəs nə baş verir? Qeyd eləyək ki, Aqiyə Naxçıvanlının fikirləri ictimaiyyətdə isə birmənalı qəbul olunmuyub. Heydər Əsədova milyonluq villa üçün torpaq sahəsini kim bağışlayıb? Təfərrüatlar növbəti sürətimizdə. Keçmiş Kənd Təsərrüfatı Naziri Heydər Əsədovun Bakıda milyon manatlarla qiyməti olan 2 yeni villası üzə çıxıb. Onun paytaxtın Binəqədi rayonu Varovski qəsəbəsində olan bir villalarından biri 5 mərtəbəli, tikintisi 6 milyon manata başa gəlib. Həmin villa 20 sot torpaq sahəsinin içərisində tikilib. Digər 3 mərtəbəli villası isə 2 milyon manata tikilib. Sabiq nazirin Binəqədi rayonu ərazisində nəhəng villa inşa etdirməsi yeni xəbər deyil. Hələ 2 il əvvəl mediada belə xəbərlər dərc olunmuşdu. Həmin xəbərlərdə iddia olunurdu ki, villanın yerləşdiyi ərazidə torpağın bir sotu 100 min manata başa gəlir. Bildirilirdi ki, villanın yerləşdiyi torpaq sahəsini nazirə iş adamlarından biri hədiyyə edibmiş. Həmin villanın təmir işlərini isə digər 2 iş adamı öz boynuna götürübmüş. Heydər Əsədova nazir postuna keçdikdən sonra həm ölkədə, həm də xaricdə biznesini genişləndirdiyi deyilir.
bildirilir ki, Heydər Əsədovun xaricdəki biznesini yaxın adamlarından biri idarə edib. Heydər Əsədovun kürəkəni Anar Məmmədovun hesabları üzərindən ölkədən küllü miqdarda pullar çıxardığı da iddia edilir. Yada salaq ki, sabiq nazirin oğlu Asif Əsədzadənin atasının Azərbaycan dövlətindən yayındırdığı pullar hesabına Londonda çoxlu mülklərə, ən bahalı avtomobillərə sahib olduğu deyilir. Qaçqınların yerin sədirdən tələbi, ya torpaqlarımızı qaytarın, ya bizə ev verin. Mayın 15-də qaçqın və məcburi köçkünlərdən ibarət böyük bir qrup qaçqınlarla və məcburi köçkünlərlə iş üzrə Dövlət Komitəsinin qarşısına toplaşıb. Müxtəlif rayonlardan gələn adamlar evsizlikdən, çörək pullarının kəsilməsindən və müavinətlərin dondurulmasından şikayət edirlər. Komitədə qəbul ayda bir dəfə hər ayın 15-də olduğu üçün adamlar komitənin önünə bugün toplaşıblar. Komitənin mətbuat xidmətinin rəhbəri İbrahim Mirzəyev vətəndaşların qarşısına çıxaraq onların şikayətlərini dinləyib. O bildirib ki, komitə heç bir zaman bu insanlara laqeyd yanaşmayıb, sadəcə hamını qəbul etmək isə vaxt çatmır. İbrahim Mirzəyev deyib ki, bundan sonra qəbul ayda bir dəfə yox, ayda dörd dəfə olacaq. Türkiyədə həbs olunaraq Azərbaycana gətirilən Hüseyn Abdullayevin vəkili onun saxlanma şəraiti və səhhətindən danışdı. Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verilən hazırda həbsdə olan sabiq millət vəkili Hüseyn Abdullayev növbəti dəfə vəkili ilə görüşüb. Bu barədə Hüseyn Abdullayevin vəkili Ruhid Əkbərov məlumat verib. Vəkil bildirib ki, Hüseyn Abdullayev ilə görüş zamanı onun səhhəti və saxlanma şəraiti ilə də maraqlanıb. Hüseyn Abdullayev ilə görüşməklə bağlı heç bir problem yoxdur. Görüş üçün normal şərait yaradılıb. Görüşmüşəm, saxlanma şəraiti və səhhətindən də heç bir narazılığı yoxdur, deyə vəkili Ruhid Əkbərov bildirib. Bugünün siyasi gündəmini diqqətinizə çatdırdıq. Sağ olun, salamat qalın.